bu ərazi Füzulinin işğaldan azad edilən yaşayış məntəqələrdir. İndi siz bu ərazidə Ermənistan ordusuna məxsus texnikanı görürsünüz. Gördüyünüz bu tank Ermənistan ordusuna məxsusdur. Hansı ki Azərbaycan ordusunun sarsıdıcı və dağıdıcı zərbəsindən sonra tank tamamilə məhv edilib və düşmən öz mövqelerini və bərabər texnikalarını ərazidə qoyaraq qaçıblar. İndi yol boyu bu cür çoxlu sayda Ermənistan ordusuna məxsus texnikalar görmək mümkündür. İnsanların mülkiyyətinin hansı vəziyyətə salındığını görürsünüz. Həqiqətən də Ermənistan ordusunun vandallığıdır, bir vəhşilikdir ki, Ermənistan silahlı qüvvələri işğalda saxladığı dövrdə bütün evləri demək olar ki, darmadağın edib, daş üstündə daş qoymayıb. İndi Azərbaycan ordusu bu yaşayış məntəqəsini işğaldan azad edib, indi bu kənd yenidən normal həyat başlanacaq. İnsanlar öz evlərində, öz doğma ata-baba yurtlarında illərdir didərgin düşübdür və bu torpağın, bu kəndin, bu yurdun həsrəti ilə yaşayırdılar. Artıq Azərbaycan ordusu bu həsrətə son qoydu. Biz hal-hazırda işğaldan azad edilən yaşayış məntəqəsində yerləşən kənd qəbirsanlığındayıq ki, Azərbaycanlara məxsus qəbirsanlıqdır bu. İndi siz bu qəbirsanlığın da Ermənistan silahlı qüvvələri tərəfindən işğal dövründə hansı vəziyyətə salındığını görürsünüz ki, bütün qəbir daşları darmadağın edilibdir. Nəhayət ki, Füzuli şəhərinə çatdıq. Hal-hazırda Füzuli şəhərin mərkəzi küçələrindən birindəyik. Gördüyünüz kimi, şəhərin mərkəzi küçələrində yerləşən bütün evlərdə tamamilə darmadağın edilib. Ümumiyyətlə, şəhərdən, küçədən əsər aləmət qalmayıb. Düşmən işğalda saxladığı dövrdə bu yaşayış məntəqəsini, şəhərin mərkəzini də tamamilə darmadağın edib. İndi operator sizə ərazidə yerləşən yaşayış evlərini, o cümlədən gördüyünüz üç rəngli Azərbaycan bayrağının dalğalandığı binanı göstərir ki, bura Füzuli şəhərində yerləşən nəşriyyat evi olubdur, mətbə olubdur bu ərazidə. Dağıntıların nə qədər böyük olduğunu görürsünüz, ümumiyyətlə, ərazi xarabalığı xatırladır. Halbuki Füzuli şəhərində müharibədən əvvəlki dövrə qədər Füzuli rayonda, şəhərdə 100 mindən artıq əhali yaşayıbdır. İndi biz şəhərin mərkəzi küçələrilə doğru, yuxarıdan aşağıya doğru hərəkət edirik. Həmin ərazidə də düşmənin yaratdığı dağıntıları siz tamaşaçılara çəkib göstərəcəyik.